aleykum. Kanun printer almışı. Ömer, Raşit, yazın çek. Bu printerdi. Mağazalar birinden almışı. Kıymet çok münasibdi, evvelcim. İndirimdəydi. Haradasa 90 manat təxminən indirimlə almışı. Nəyidir yani? Açılması. Sonra yazılar. İstifadə qaydaları, qarantiyası, diski, yəni driverdir. Bu da kitabçasıdır, istifadə instruksiyasıdır. Bunlar bildik. Sonra əsas üstünlüyü nədir? Əsas bunu nəyə fikir verdim? Demək, qiyməti münasib olması, üçü birində olması, yəni bu eldilən desək, həm skan eləyir, həm printerdir, həm də xerox eləyir. Rənglərdə bunlardır. 1, 2, 3, burada yəni qara rəngdir. 4 dənə rəngi var. Komplektasiyaya nə daxildir? Demək, komplektasiyaya nə daxildir? Şunurdur. Sonra bunlardır. Yəni özün orijinal rəngləridir, kanondur. Qırmızı təhər və bu. Burada başqa nəsə var. Mən hələlik qoyuq ki, deyəm, deyək, bunları qoyuq yerinə. Bula qoyduq bura. Burada quşumuz da getdi bura. Bunu qoy qarabqasına. Keçdən. Keçdən. Əsas məsələn keçdi. Qarantiya. Bir il qarantiya. Xarici yormuş, dəmə pisdir. Burada bir topumuz var, dərəşdən. Bəbə haradadır? Vəzifdən haradadır? Axı tərəf. Sırıq bunu. Şunu Şuradan saldıq bura. Mən bir formada keçir. Demək ki, görmək ki, yəni bir qaydada keçir. Üçün bu buranı. Hələli bura qoşuq, Ömərin kravatını yazmaq. Gələ çox görək. Deyəm, bu tərəfə gətir. Başaq burada nəsə gedir, proses gedir, amma bilmirəm nə proses. O bax, gətirir. Məsələn, işə düşüb nə inirsə. Əsas bax, bu. Bunun xerox yeridir. Həm də skan eləmək üçün də, yəni bunu bilənlər bilir. Buraya qoydum, bura, məsələn, belə bu formada. Skan elədim. Bağladım. Printer yerində A4-4-də bura qoyur. İndi keçirik əsas məsələyə. Zəng vurur mütəxəssisimizə. Mütəxəssisimiz kimdir? Şahin müəllim. Burada rəngləri gətirəcək buradan. Qaldır əşikdən. Rəngləri saxlar əşikdən. Rəngləri burada sadə bir qayda. Göy. Qırmızı deyək də, bir də sarı. Üçünəyidir, qara da burdan tökülməlidir. İndi rahatdır. Nədə belə, şaq-başaq işləyir. Belə olması normaldır, görürsən.
Mən istifadə eləməmişəm heç vaxt. Ona görə mən aha. Hər halda belə olmalıdır. Bağla Rəşid. Yoxsa bağla. Hə, indi bunu da bağla. Yaşdırdıq. Knopkalar back, azad color, rəngli, bak, biri yəqin hə A4, rəngin formatlarıdır. Bu belə olmalı bilmirəm, şap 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 olmalı bilmirəm, normal diyorsa yox. Hələ bu normaldır. Deməli biz burada Şahin Məlməzəni vurduq, mən ekranı zəbs edirdim. Şahin Məlməz danışırıq biz özümüz üçün. Mənə izah eləyir, mən sadəcə olaraq bilmirdim də birinci dəfə idi, amma Şahin mənə bu işdə maşallah yaxşıdır. Deməli, mənə başa salır ki, burada necə eləyək, mən burada gülməyə oldu, mənə cazı alırım ki, Şahin mənə cazı versənsə, mən videonu yerləşdirmə edir, o da deyir ki, problem yoxdur. Burada printerin başına oynatır, burada kətrizləri çıxardırdıq, printerin özünün balıcı kətrizləri, onları çıxardıb yerinə taxmaq lazım idi, onları eləyirdi. Mən bilmədən onun üstündə kağız var idi, kağızı çıxartmamış prəmoyu qoşmaq istəyirdim. Yaxşı ki, sonra fikir verdi, dəbə görürsə bağlanmır. Sonra birdən ağıma gəldi ki, kağızı çıxartmaq lazımdır. Biraz da bassaydım, qırılacaqdı. Sonra burada rəngli printerlərin, daha doğrusu oradakı 3 dənə rəng vardı, orada göy, qırmızı, sarı, olanı da kətrizdən də olurduq. Bir də bu tərəfdə də bir dənə qara rəng də var idi. Burada sadəcə olaraq Şahin mənim danışır, dediyim kimi də, yəni mən onu ekranın yazanda, zəbs eləyəndə gedmirdi səs. Mən burada başa salırdım. Sadəcə olaraq, burada bir dənə əsas məsələ var ki, kətricləri doldurandan sonra sən demə 6 dəqiqə gözləmək lazımdır. Biz də bilmirik, kitabçasına baxmamış. Sonra oradan baxdıq, videoya baxdıq. Sonra gördük ki, burada 6 dəqiqə gözləmək lazımdır. Biz elə buradan basırıq, şap-başap görürük ki, alınmır. Nəsə, ondan sonra düzəldik, şükür Allah. Bu nə boydur? Bura. İşte qaldı bir dənə qırmızı rəng. Dün səfərləyəcək. O yerləşməyəcək, gəl onu çıxardaq. İşte mən qutardım. Bu özü axır qutarıb da öz 1-2 dəqiqədə şahində, amma bunun əlavə. Hə, də, şəhə. Belə, bu da heç. Qaldı, qırmızı. Nə, qırmızı rahat görünür. Yaxşı ki, ağzını elə qoyublar, yoxsa? Şəhən, ağzını yaxşı ki, belə qoyublar da. Belə yaxşıdır, dağılma eləmir, acan taxanda. Qara da qutardı. Şahin, bir dənə də şey deyim, indi bunu disklər veriblər üstündə. Burası da bilmirəm də bunu notebooka necə qoşulacaq.